Rəsmini çəkirəm, başımı qatmır. Özümə qəzəbim, nifrətim yatmır. Kədərli çəkirəm, gülüşün çatmır. Sən məndən inciyib küsmüsən axı. Mən səni çəkirəm hamıdan göyçək, dağların qoynunda tənha bir çiçək. Gülüm, danışmırsan ki dərdini bilək, sən məndən inciyib küsmüsən axı. Əllərin əlimdən xeyli uzaqda, təbəssümün də yox incə dodaqda, mən səni çəkirəm tənha otaqda, sən məndən inciyib küsmüsən axı. Sonra ruhum gəlib sarır dövrəni, oxşayır gül üzlü incə çöhrəni, yalvarır gözəlim bağışla məni, sən məndən inciyib küsmüsən axı.